Bakının Nəsimi rayonunda narkotik vasitələrlə bağlı əməliyyat keçirilib. Baş Narkotiklərlə Mübarizə İdarəsinə daxil olmuş məlumat əsasında Nəsimi rayonu ərazisində keçirdikləri əməliyyat tədbirləri nəticəsində Bərdə rayon sakini əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. Şəxsi axtarış zamanı ondan 100 qramdan artıq heroin aşkarlanıb. Davam etdirilən tədbirlərlə onun kirayada yaşadığı mənzilinə baxış zamanı oradan 1 kilogram 160 gram heroin, 792 gram metamfetamin və 2 ədəd elektron tərəzi götürülüb.